Zəngəzur dəhlizində keçid məntəqələrinin üzərində işlər davam edir. Yeni layihələndirmə işlərindən sonra növbəti mərhələdə tikinti işlərinə başlanılacaq. Bakıda keçirilən Gömrük Biznes Forumu 2023-də Zəngəzur dəhlizi istiqamətində gömrük xidmətlərinin fəaliyyətini təkmilləşdirmək üçün Ağbənddə yeni keçid məntəqəsinin layihələndirilməsi üçün işlərin aparıldığı qeyd olunub. Forumda həmçinin Eyvazlı gömrük postunun yenidən qurulmasından, fəaliyyətindən, eləcə də xarici ticarət əlaqələrindən, qeyri-neft ixracı məhsullarının çeşidinin artmasından danışılıb. Zəngəzur dəhlizinin istifadəyə verilməsi üçün ciddi işlər görülür. Hazırda keçid məntəqələrinin üzərində işlər davam edir. Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırov bildirdi ki, paralel olaraq yeni layihələr üzərində iş gedir. Komitə sədrinin sözlərinə görə, dəhliz istiqamətində gömrük xidmətlərinin fəaliyyətini təkmilləşdirmək üçün Ağbənddə yeni keçid məntəqəsinin layihələndirilməsi işlər aparılır. Azərbaycan gömrük xidməti olaraq əlbəttə ki, biz proseslərin içindəyik. Hal-hazırda bildirmək istəyirəm ki, Zəngəzur dəhlizində və o istiqamətdə işlər gedir və biz o sahədə, keçid məntəqələrinin inkişafı üzrə iş aparırıq və yeni layihələndirmə işləri də aparırıq ki, o layihələr əsasında növbəti mərhələlərdə artıq tikinti işləri başlanacaqdır. Ölkə arasında münasibətlərdən, daha doğrusu ticari münasibətlərdən aslında bilirsiniz ki, Eyvazlı gömrük postu və ümumiyyətlə keçid məntəqəsi istifadə olunurdu. Hal-hazırda orada belə bir hərəkətli bir o qədər yoxdur. Xarici ticarət əlaqələrindən danışan İqtisadiyyat Nazirinin müavini Elnur Əliyev bildirdi ki, Azərbaycandan qeyri-neft ixracının artırılması üçün əlverişli şəraitin yaradılması məqsədi ilə 10 ölkə ilə azad ticarət sazişi, həmçinin Türkiyə ilə preferensial ticarət sazişi qüvvədədir. Nazir müavininin sözlərinə görə, bu il yerli istehsalda istifadə edilən 300-ə yaxın aralıq mal gömrük idxal rüsumundan azad edilib ki, bu da yerli istehsalın maya dəyərinin azalmasında mühüm rol oynayıb. Hazırda bu proses davam etməkdədir və hökumətimiz tərəfindən bir sıra yeni addımların atılması nəzərdə tutulur. Belə ki, ixracda hesablaşma qaydalarının təkmilləşdirilməsi, yerli istehsalın qorunması və onun xam mal ehtiyacının ödənilməsi, əhalinin idxaldan asılı olan bir sıra zəruri istehlak malları ilə etibarlı təminat məqsədi ilə tətbiq olunan tarif tədbirlərinin, o cümlədən güzəştlərin qüvvədə olma müddətinin uzadılması istiqamətində qanunvericilik layihələri hazırlanmış və hazırda aidiyyatı dövlət orqanları ilə müzakirə olunur. Prezidentin köməkçisi Şahmar Mövsümov qeyri-neft ixracı məhsullarının çeşidlərindəki artıma diqqəti çəkdi. Bildirdi ki, son 3 ildə ixrac səbətinə 35 adda yeni məhsul daxil olub. Onun sözlərinə görə, gömrük sisteminin şəffaflaşdırılması, prosedurların sadələşdirilməsi və xərclərin optimallaşdırılması xarici ticarət iştirakçılarının və büdcə daxil olmalarının artmasına səbəb olub. 2015-2022-ci illərdə qeyri-neft ixracının həcmi 2,3 dəfə artmış, 22-ci ildə əmtəə və xidmət ixracının ÜDM nisbəti 12% üstələmiş, ötən il isə qeyri-neft ixracı tarixdə ilk dəfə 3 milyard ABŞ dollarını keçmişdir. Eyni zamanda qeyri-neft ixrac çeşidinin zənginləşməsi müşahidə olunur. Azərbaycan xarici iqtisadi fəaliyyətinin əmtəə nomenklaturası üzrə 5700 maldan 1990-lı ixrac etmişdir. Bunun 1234-ü son 3 ildə davamlı ixrac olunur. Qeyd edək ki, dövlət büdcəsində gömrük gəlirlərinin payı qeyri-neft daxil olmalarının 35%-ni təşkil edib. Xarici ticarətin artması büdcəyə gömrük gəlirlərinin miqdarını da artırıb. Burada gömrük nəzarətinin təkmilləşdirilməsi, ticarətin asanlaşdırılması, avtomatlaşdırılmış və vətəndaşları qane edən xidmətlər xüsusi yer tutur.